Ve memnuniyetle studiyamızın qonağını təqdim etmək istəyirəm. Dövlət Turizm Agentliyinin baş mütəxəssisi Vahid Şükürov bizimlə birlikdədir. Vahid müəllim, sizi xoş gördük. Axşamınız xeyirli olsun. Xoş gördünüz, axşamınız xeyirli. Azərbaycan turistlərin sevdiyi bir məkandır. Amma məlum səbəblərdən, ümumiyyətlə, dünya turizm sahəsində bir durğunluq var. Biz yenidən nə vaxt canlanma başlayacaq bu suala da bir qədər sonra cavab axtaracaq. Amma bizim əsas məqsədimiz Qobustanda Palçıq Vulkanları Turizm Kompleksinin inşa edilməsidir. Biz cənab prezidentimizin və xanımın da ora səfərini xatırlayırıq. Və nəyə görə məhz Qobustan seçildi bu turizm kompleksinin inşası üçün? Başa düşdüm, çox gözəl sualdır əslində. İcazə versəz, mən sizə qısa izah edeyim. Dünyada, ümumiyyətlə, dünyadan 1700 dənə palçıq vulkanı mövcuddur. Bəli. Onların 700-ü Azərbaycan ərazisində, onların təxmini 356-sı aktiv vulkanlardır. Və hətta Azərbaycan unikal bir yer, palçıq vulkanlar üçün unikal bir yerdir ki, hesab olunur. Bəli, su altı vulkanlar var və vulkanlar püskürməsi nəticəsində adalar yaranmış vulkanlar var. Bu dünyada içəridə yoxdur. Və bunları hamısını nəzərə alaraq bizə qərara gəldik ki, əlbəttə ki, bunu dünyaya tanıtmaq lazımdır. Bu unikal bir landşafda. Sizin sualınıza isə cavab olaraq, nəyə görə məhz Qobustan və niyə görə məhz bu ərazi? Seçdiyimiz ərazi, bu şəkildə gördüyümüz seçdiyimiz ərazi Qılınc Palçıq Vulkanları qrupudur. Bəli. Bu 22 kilometr Qobustan Qaya Üstü Rəsimlər Qoruğundan daha irəldə, Şamaxı istiqamətində yerləşir. Unikal geoloji landşafta malikdir. Ərazidə bir neçə vulkan növü var. Həmçinin o Qrifonlu Sopka deyilən şəkildə indicə gördüyümüz vulkanlar. Ondan başqa bitum və neft püskürən vulkanlar, bu da unikal bir şeydir. Və ən əsası palçıq püskürən vulkanlardır. Həm palçıq püskürən, həm neft və bitum püskürən vulkanlar. Və əraziyə antropogen təsir olmayıb. Əl vırılmamış landşaftır. Bu, çox vacib amillərdən biri idi. Və ərazidən Torağay palçıq vulkanına, dünyanın və Azərbaycanın ən hündür palçıq vulkanına möhtəşəm mənzərə açılır. Bunlar hamısı bir yerdə ərazini unikal eləyir və ona görə də biz məsora ərazini seçmişik. Aydındır. Aktivdirmi oradakı vulkanların əksəriyyəti? Bəs bu təhlükə yaratmayacaq mı? Xeyir, əlbəttə ki, təhlükə ehtimalı var. Amma belə bir geologiyada belə bir anlayış var ki, daimi aktivliyi olan vulkanların bərk püskürmə ehtimalı olduqca azdır. Çünki onlar özündə biriktirən enerjini qismən paylayırlar. Və möhkəm püskürmə, məsələn, Axtarma Paşalı kimi, Otman Bozdağ kimi bu yaxında Şıxzərli vulkanı püskürmüşdür Şamaxı ərazisində. Elə püskürmələr olmağı ehtimalı azdır. Amma hər halda təhlükəlidir. Çünki bu təbii bir prosesdir, təbiət hadisəsidir. Heç kim bunu öncədən bilə bilməz. Amma azdır. Olduqca azdır. Hər halda mütəxəssislər deyirsə, yəqin ki, azdır. Nə zamana nəzərdə tutulur tam inşa edilib təhvil verilməsi turizmlərin istifadəsinə? Dəqiq mən sizə cavab verə bilməyəcəm, amma təhvili bir ilin içində biz planlaşdırırıq ki, təhvil edək. Yaxın bir ilin ərzində. Vahid müəllim, bir də ki, mən hər zaman söylüyorum ki, səyahəti sevən birisiyəm və dünyanın istənilən ölkəsinə gedəndə oradakı sərgilərə, belə deyim, hətta zorparka belə, heyvanxanaların saxlandığı yeri belə getməyə çox sevirəm. Amma nədənsə hələ belə bir turizm kompleksi görməmişəm. Eşidim ki, filan yerdə vulkanlarla bağlı bir turizm kompleksi var və mən gedim oranı da səyahət edim, bir anlayışım olsun, dünya görüşüm olsun. Bizdə təkdir mi bu, yoxsa var haradasa? Tam haqlısınız, bəli, unikal bir şeydir və yalnız bizdə olacaq kompleks şəkilində. Çünki kompleksin ərazisinə həm kafedir, sərgi otağıdır, hansında ki, palçıq vulkanları çıxan minerallar göstəriləcək, həm emalatxanadır, masterclasslardır, palçığın gilindən nəsə düzəlməklərdir, həm zipline-dir, həm kvadratsikldir, həm yoga günləridir, ərazi antropogen təsir olmadığı üçün çox gözəl mənzərələri var, yoga keçirilməkdir, həm ulduzlara müşahidədir. Yəni, biz kompleks yanaşmışıq və hər şeyə çalışacaq orada. Nə gözəl, nəzərə dalandakı paytaxt Bakıya da yaxın bir yerdir. Yalnızca turistlər deyil, elə ölkə əhalisi də çox yəqin ki, yaxın tez-tez buralara səyahət edəcəklər. Və mən bu əslində kompleks haqqında sizdən çox məlumat ala bilməyəcəm, çünki hələ hazır deyil. Kimlər buraxılacaq, hansı qaydada, necə formada fəaliyyət göstərəcək? Yəqin ki, bunlar hələ tam bəlli deyil. O zaman
biz keçək ümumiyyətlə turizm sahəsinə və baxın Vahid müəllim, pandemiya şəraitidir. Ölkələrə uçuşlar, geri dönüşlər çox məhdud bir çərçivədədir. Biz isə Formula 1 yarışlarını keçirməyə hazırlaşırıq. Necə düşünürsünüz? Turistlərin axını bu dəfə hansı formada olacaq bizim ölkəmizə? Mən çətinləşəcəyəm sizə tam olaraq bu suala cavab verməyə. Amma mən ümidvaram ki, ən yaxın pandemiya ən yaxın vaxt qutaran kimi turistlərin axını yenə olduğu kimi olacaq. Tamam, aydındır. Yaxşı, biz o zaman baxın, öz turizm məkanlarımızdan danışa. Sizə belə bir sual verim. Qani edirmi bizi turistləri aparacağımız yerlərin sayı? Vətəndaş kimi və yaxud turist olsam bu ölkədə məni qani etməz. Bizim yerlər çox gözəldir, hədsiz cənnətdir, amma barmaqla sayılacaq qədər turist aparacağımız yerlər var. Mən sizinlə razı deyiləm. Deyilsiniz. Niyə? Haralar var? Buyurun. Potensial çox böyüdür. Ölkənin demək olar ki, hər bir istiqamətində turistik marşrutlar cızılır və həm tarixi abidələr, həm təbii abidələr və hamısı daimi inkişafdadır və hamısı planlarımızdadır və artıq böyük bir hissəsi artıq fəaliyyətdədir. Artıq fəaliyyətdədir və ümid edirəm ki, əslində bizim bu işğaldan ki, azad edilmiş torpaqlarımız var. Bizim bura geri dönüşümüzlə də həm də turizm sahəsi çox canlanacaq. Çünki oradakı turizm sahələri də yaradılacaq imkanlar da buna bizə şərait yaradır. Və digər tərəfdən... Qaydaq Balca Vulkanlar nəsin layihə üzrə nəsə suallarınız varsa mən... Yaxşı, buyurun o zaman ondan danışaq. Çünki bəzi detallar hələ əldə tam olmadığı üçün mən sizə bu barədə sual vermədim. Hansı əsasən sayla bilinirmi bu ərazidə nə qədər hansı vulkandan olacaq? Məsələn, Palçıq vulkanımız bu qədərdir. O Palçıq vulkandan necə istifadə edəcək? Baxın, Vahid müəllim, mən xatırlayıram, biz bu Palçıq vulkanı bir dəfə püskürəndə, Məskobustanda, onun çəkilişinə getmişdik və bu zaman bizə həmin Palçıq vulkanından xatırlayıram, bütün jurnalistlərə belə bəli, verdilər və dedilər ki, bu çox faydalıdır. Brekçi adlanan bir piltəyə oxşayan bir tikə veriblər sizə. Bəli. Dedilər ki, biz bundan başqa məqsədlərlə də istifadə edə bilərik. Məsələn, kosmetik bir vasitə kimi və s. Tam doğrudur, amma burada bəzi məqallara toxunmaq lazımdır. Bütün Azərbaycanda olan palça vulkanların gilləri bəli faydalıdır. Məsəl üçün, Baxar palça vulkanının gilində bildiyimiz kimi Sovet vaxtında cərrahiyyə əməliyyatından sonra qalan kəsintilərin malicəsində istifadə edirdilər və hətta o kəsintilər 80-90% yox olurdu. Unikal bir gildir. Amma təəssüf ki, bütün gillər onun kimi deyil. Bəzi palça vulkanlarından gillərin, məsəl üçün, ağır metalları 10 dəfə normadan çoxdur. Və bu istifadəsi əslində təhlükəlidir. Xeyrin yerinə ziyan gətirə bilər. Ziyan gətirə bilər. Hər halda bunun xeyirli variantları da satışa çıxarılacaq dediyiniz o. Bəli, biz planlaşdırırıq, bəli. Və hətta palça vanalları planlaşdırırıq öz kompleksimizdə. Layihədə daha sonra hansı sahələr öz yerini tutur məsələn? Zipline-dir, kvadrasikldir, nümayiş otağıdır, gildən nəsə düzəltmədir, masterclasslardır. Hər halda burada təlimlər də keçiriləcək. Bəli, əlbəttə ki. Bunlar hamısı nəzərdə tutulub. Və bəzən olur ki, Palçıq vulkanlarında, ümumiyyətlə, baxın, burada turist istəyir ki, daxil olsun və orada çimsin. Dediyim kimi, Palçıq vulkanının xeyrini işdir. Məsəl üçün, ən azından indi dəbdədir selfie çubuğu və şəkil çəkdirmək üçün ən azından bunu etmək istəyər. İcazə veriləcək? Xeyr, qəti şəkildə yox. Qəti şəkildə. Çünki Palçıq vulkanının əslində içinə düşmək və içində çimmək çox təhlükəli bir şeydir. Düşüb də çıxmamaq var. Bəli, əlbəttə ki. Çünki Palçıq vulkanının jerla deyilən o əsas hissəsində vakum boşluqları yaranır və o insanı özü ilə darta bilər və onu oradan çıxarmaq heç mümkün deyil. Bu, ölümlə nəticələnə bilər. Biləcək bir şeydir, aydındır. Və biz... Əlbəttə sözü kəsirəm, əlbəttə ki, belə hallar mövcuddur, amma qəti qədərən... Çünki, baxın, Qafqaz ölkələrində varmı, qonşu ölkələrdə bu hallar? Bəli, var, Ukraynada var, Gürcüstanda var. Niyə sual verdim? Çünki bunu görmüşəm. Bir nəfərin fotosunda Palçıq vulkanının içində onun şəklini görmüşəm. Ona görə o maraqlı gəlir. Amma gilin içində çimmək birdir, vulkanın içində girib çimmək tam başqa şeylərdir. Gili bir yerə gətirib onun göl kimi ərazisində çimmək və yaxud xüsusi ayrılmış yerdə və yaxud vannalarda
təhlükəsizdir, amma onun jerlasına düşüb içində isə vanna qəbul eləmək bu... Yəni, bu turistlər üçün alternativ bir xidmət ola bilərmi deyə bu sualı verdik. Çünki turistlər bilirsiniz ki, maraqlıdırlar bu kimi hallarda. Bəli, biz vannalar planlaşdırırıq. Vannalar planlaşdırılır bununla bağlı. Hər halda təşəkkür edirəm. Hər birimiz səbirsizlənirik. Bu kompleks nə vaxt açılışa biz dəvət olunacaq və işıqlandıracaq və istifadə edəcəyik. Hər halda yenə deyirəm, turistlər bir kənara öz vətəndaşlarımız üçün bu çox maraqlı olacaq. Minnətdaram sizə. Ümumiyyətlə, biz hər birimiz arzuluyuruq ki, yaxın zamanda bu dünyanı cənginə alan bu bəla geçsin və bütün turistlər yenə də cənnət ölkəsi Azərbaycana axın etsin. Minnətdaram sizə. Sağ olun, Vahid müəllim. Təşəkkür edirəm. Sizə də təşəkkür edirik, dəyərli izləyicilərimiz.